Tam cəbri ifadələr mövzu test toplusundan 158 nömrəli testə baxırıq. Deyir 17 A üstü 8 vur B vur C-nin üstü N minus 1 bir hədlisinin qüvvəti 15 olarsa, 3 A üstü 4 vurulsun B-nin üstü N plus 1 bir hədlisinin qüvvətini tapın. Bir hədlisinin qüvvəti deyir 15-cə, deməli bunların qüvvətlərini topluyuruq. Baxın 17 A-nın üstü 8 vur B-nin üstü 1-dir, vur C-nin üstü N minus 1-dir. Deməli, qüvvətlər topluyuruq 8 plus 1 plus n minus 1 bərabər deyir 15-dir. İndi nə olur? 9 minus 1. N minus n plus 8 bərabər 15-dirsə n bərabər 7-dir. Deməli, n-i tapdıq 7-dir. İndi deyir ki, 3 a-nın üstü 4 vurulsun b-nin üstü n plus 1. Bunun qüvvəti nədir? 4 üstə gəlinsin n plus 1 bərabər də 4 üstə gəlinsin n 7 tapmışdıq, üstə gəlinsin 1. Deməli, cavab 12-dir.